Hər vaxtınız xeyir dəyərli izləyicilər. Bu gün biz Gəncə prospektindəyik. Gəncə prospektində 17 mərtəbəli binanın 9-cu mərtəbəsində 101 kvadrat qanuni üç otaqlı bir mənzili sizlərə təqdim edirik. Biz hal-hazırda mənzilin giriş hissəsində dayanmışıq. Gördüyünüz kimi giriş hissədən üzbəyüz demək olar tavana qədər belə bir dəhliz dolabı yığılıb. Hol hissəmiz genişdir. Daxil oluruq mənzilin qonaq otağına. Bura bizim qonaq otağımızdır. Qonaq otağının sahəsi genişdir. Kvadrat formasındadır. Keçid alaq digər otaqlara. Bura hol hissəmiz. Bura bizim yataq otağımızdır. Birinci yataq otağımız. Gördüyünüz kimi yataq otağına lazım olan bütün əşyalar yerləşdirilib. Və qarşımızda bizim ümumi olan hamam otağı yerləşir. Burada duş kabin yerləşdirilib. İndi isə keçək digər otağa. Bura bizim digər yataq otağımızdır, dəyərli izləyicilər. Bura ikinci yataq otağımızdır və mənzilin ümumi görünüşü. Eyvandan çəkib göstərəcəm sizlərə ümumi görünüşü, digər görünüşü. İndi isə keçid alırıq mətbəxə. Bura bizim geniş olan mətbəximizdir. Gün batımına təsadüf eləmişik. Çox gözəl görüntümüz var. Mətbəxin sahəsi genişdir. Eyvana keçid alaq. Dəyərli izləyicilər, bura bizim eyvanımız, eyvandan görüntümüz Bayraq meydanına qədər görsənir. Flame Tower görsənir və Əhmədli Xətai Park yaşayış kompleksi, bura isə binanın görüntüsü. Əhmədli, Gəncə prospekti, Sərhəd Akademiyası və digər iaşə obyektləri, ümumiyyətlə obyektlər görsənir. Qaz, su, işıq daimidir. İstilik sistemimiz kombidir və sənədimiz çıxarışdır. İpotekaya yararlıdır. Dəyərli izləyicilər, qeyd etdiyim kimi bu mənzil Gəncə prospektində yerləşir və düz dayanacağın yanındadır. Yaxınlığından bir neçə avtobus keçir şəhər istiqamətinə. 101 kvadrat 17 mərtəbəli binanın 9-cu mərtəbəsində yerləşir. Əlavə məlumat və mənzilə baş keçirmək üçün 070 305 22 22 nömrəsindən əlaqə saxlaya bilərsiniz. Təşəkkür edirəm bizi izlədiyiniz üçün.